Ama bizim bu belediye fonduna yani o torpaqdan yoxdur. O torpaqlar hardadır, kimdədir? Mən onlarda haqqında da məlumat bilirəm bəziləri haqqında. O torpaq çox sadə 4 nəfərə, 3-4 nəfərə belə verilib. Kanalımıza müraciət edən Səbirabadran Şəhriyar kənd sakini İmaməddin Ağayev bildirir ki, onlara məxsus olan pay torpaq uzun illər öncə Şahmur Həsənov adlı həmkəndisinə kənd icra nümayəndəsi tərəfindən satılıb. Şikayətçi deyir ki, hazırda onlara verilməli olan pay torpaq sahəsi başqa şəxsin istifadəsindədir. Haqqını qanuni yolla ala bilmədikdə isə o gedib sözü gedən torpaq sahəsini şumlatdırıb əkmək istədikdə, qarşı tərəf onu məhkəməyə verib və onun məhkəmə 3200 manat cərimə edib. Vətəndaş kanalımız vasitəsilə bu işlərin şəffaf araşdırılması üçün ölkə başçısı İlham Əliyevə və Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyevə müraciət edərək köməklik göstərilməsini xahiş edir. Daha ətraflı video sujetdə. Video müraciətimlə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənablarına və Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyev cənablarına üz tuturam. Cənab Prezident, Cənab Nazir. Ulu Öndər Heydər Əliyev 1998-ci ildə torpaq islahatı zamanı 1998-ci ilə qədər doğulmuş və qeydiyyatda olan şəxslərin pay torpağını verdikdən sonra yerdə qalan pay torpağını bələdiyyə fonduna yatırır ki, gələcəkdə 98-dən sonra yenə də gənc ailələr, gənc nəsillər yaranacaq, həmin nəsillərə, həmin ailələrə o torpaqdan verilsin. Amma bizim bu bələdiyyə fonduna, yəni o torpaqdan yoxdur. O torpaqlar hardadır, kimdədir? Mən onlarda haqqında da məlumat bilirəm bəziləri haqqında. O torpaq çox sadə 4 nəfərə, 3-4 nəfərə belə verilib. Onlardan biri də mənim həmkəndim Hüseynov Şahmur Musaoğlu. 55 hektar çoxdur yeri, gedib görmüşəm əkdi yerləri çoxdur. 120-130 hektardan artıq torpaq sahəsi var bələdiyyə fonduna. Həmən torpaq çox, torpaq kasıb ailələrə bölünməli idi, gənc ailələrə, şəhid ailələrlə. O sonra nəzərinizə çatdıracağım. İndi hal-hazırda bundan da bunu qeyd edirəm ki, bu 50 hektarın kağızın beləsinə gətir, kim sonra peçat var, 55 hektar. Şahmurun torpağı var. Kim verib bu torpaq adına? Niyə veriblər? O torpaq onun ne? Neçə illik? 50 illik. Mən indi 30 yaşım var. 28-di, 2 ildən sonra 30 olacaq. Mən 50 il gözləyəndən sonra, mən 78-80 yaşım olur. Mən lazımdır 50 il gözləyəm. Heç mən 70 il yaşayacaq? Yox, 50 il keçə bilmirik o yüzden. Nəinki 70 il. İndi mən 50 il nətər gözləməliyəm ki, bu şahmur oradan çıxacaq, ondan sonra bizə veriləcək, mənim kimi, mənim kətçilərimə veriləcək. Bizim kətdə onlarla kasıb ailələr var. Onlarla. Eləsi var ki, şəhid ailəsidir, amma heç bir hektar torpağı yoxdur. Amma Hüseynov Şahmurun 150 hektardan artıq torpağı var. Niyə araşdırılmır bu? Niyə buna baxan yoxdur? Dəfələrlə yazmışam, müraciət eləmişəm lazım orqanlara. Heç bir xəbər gəlmir. Mənə verilib torpaq. Rusda mənim xəbərim olmayanda 1998-ci ildə mənim yerimi satırlar. Kim satır? Bizim kəsərdir. Yer indi bölünür. Bir ildir mənim torpağımı götürür satır. Kimə? Hüseynov Şahmura. Niyə? Çünki pul verir. Pulum verir, mənim yerimi alır. 98-ci ildə bizim işimiz düşür məhkəməyə. Atamla nənəm həmən məhkəmədə iştirak eləmir. Burada atamla nənəmin adından izahat var. Onları araşdırmır məhkəmə. Orasında deyəcəm. 98-ci ildə belə bir şey, olsun, məhkəmə axtırdı bu. Burada bizim yeri biz satmamışıq, bizim yeri kənsib et satıb, bu burada da sübut olunur. Lakin buna bu məhəl qoyan yoxdur. Elə həmən bu kağızla da 1 hektar 30 sürüb, güya mənim atamla nənəm öz torpağından imtina eləyib, veriblər Şahmura. Niyə? O torpaq mənə idi, o torpağı mən əkməliyəm. Sonra, mən verdim məhkəməyə, mənə apardılar, mənə cərimə kəsdilər 3200 manat. 3200 manat mən işləmirəm, eləmirəm, torpağım yoxdur Şahmur kimi, mən haradan qazanmalıyam? Mən bunlar məcbur edir oğurcana. Buna görə 3200 manat cərimə elədilər ki, və orada 3200 manatlıq yonca var imiş, araşdırmadan bilmədim. Məcbur edir oğurcana. Niyə eləyiblər bunlar mən? Mən öz yerimi şumlatdırmışam. Ulu Öndər Heydər Əliyev bunu o vaxtı ayırıb verəndə bu da mənim payım olub ki, bu mən əkəcəm böyüyəndə. Amma mən böyümüşəm, hələ heç yer əkə bilmirəm. Xahiş edirəm, Dövlət Təhlükəsizlik Xidmətinin rəisindən, Əli Nağıyevdən. Mənim Azərbaycanda, yəni
güvendiğim, inandığım demək olar ki, tək qurumsuz. Həmən o 50 hektarlar, 100 hektarlar kimdə nə varsa. Nə tə qanunsuz yollarından ələ keçirdiblərsə, elə də geri qaytarsınlar. Qeyd edək ki, səslənilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.